Ərəl əvvəlcədən məzuniyyət qrafikini təsdiqləməzdən əvvəl bir sıra nüanslara diqqət yetirmək faydalı olardı. Belə ki, məzuniyyəti bir neçə hissəyə bölərkən, məzuniyyət düşən ay üzrə əmək haqqı və məzuniyyət haqqı toplandıqda itkiyə də məruz qalmaq mümkündür. V.az hüquqşünas Şəhriyar Həbulova sinədən sərfəli məzuniyyət üçün başlıca məqamları xatırladır. 1. Bir, bir günə düşən əmək haqqı iş günlərinin sayına Məzuniyyət haqqı isə son 12 aylıq əmək haqqının əvvəl 12-yə, sonra isə 30.4-ə bölünməsi yolu ilə müəyyənləşir. 2. Ay ərzində qeyri-iş günü olan bayram olarsa, iş günlərinə düşən əmək haqqı artır deyə məzuniyyət götürüləndə iş günlərinin az sərf edilməsi məqsədə uyğundur. 3. Bayram günləri olan aylarda götürülən məzuniyyət günlərinin sayı minimum 9 təqvim günü olmalıdır ki, əmək haqqı plus məzuniyyət haqqı toplandıqda itki az olsun, yaxud olmasın. 4. Məzuniyyət günlərinin ay üzrə şənbə bazarə düşən məzuniyyət günlərinin sayı çox olmalıdır ki, hətta aylıq əmək haqqından da əlavə məzuniyyət hissəsi yaşamaq üçün vəsait qalsın. 5. Məzuniyyət götürülərkən əvvəl iş gününə düşən əmək haqqı, sonra isə məzuniyyət gününə düşən əmək haqqı hesablanıb toplandıqdan sonra sərfəli və ya zərərli məzuniyyət olması məlum olur.